Mənim İngiloylar Zaqatalanın çox az sayılı xalqlarından biridir. Bizim tariximiz çox qədim tarixlərdən biri var. Belə axtarsaq belə dərindən də o bilən də yoxdur. İngiloylar ümumiyyətlə var bizim Mosul kəndində 3100 əhalisi var. Mosul kəndindən əlavə İngiloylar Ələbatda yaşayırlar. Bir də Balakənin İqtala kəndi var, orada da yaşayırlar. Belə təxminən 15000-ə yaxın əhali yaşayır İngiloylar. İngiloylar barəsində məlumat vermək istəyirəm ki, biz danışdığımız dilimiz özümüzün dilidir, İngiloylar dili. Oxşarlığı var Gürcü dilinə. Daha doğru desək, lap oxşarlığı var. Bizim gözəl məktəbimiz var. Bizim məktəbimizdə Gürcü dili tədris keçirilir, Azərbaycan dili tədris keçirilir. Bizim uşaqlar Qaranda, mən konkret deyim, əksəriyyəti Gürcüstanda oxuyurlar. Çünki elə bir o dil uyğunluğu ki, yaxın gəlir, uşaqlar biraz oran meyillidirlər. Dinimiz Allah'a şükür, müsəlman dinimiz var. Bizim məscidimiz çox qədim məscidlərdən biridir. Öyle tarihimiz de tikildin iller, aradasa 1700'lersen illerinci iller, aradasa 200'den. 200'den artık yaşı var bizim meşidin. Çok güzel böyle tarihi kompleksdir. Hal-hazırda fəaliyyətdədir. Güzel minaremiz var. Belki de çok yerlerde böyle minareler yoktu. Qədimi tikilen minarelerden biridir. Cuma fəaliyyətdədir, cuma namazlar qılınır. Böyle dindar adamlar oraya yığılışırlar. Bizim adətlərimiz elə dərinə baxsaq qonşu kəndlərdən heç fərqlənmir. Bizdə toylar elə adi toylar kimi gedir. Yas mərasimləri Allah göstərməsin. Yas mərasimlərində bizim əhali bir-birinə çox köməkli eləyirlər. Biz ardasa 20-30 il bundan qabaq bunların bir dənə adətimiz var. Kimsə vəfat edəndə bütün kənd gedib ona dəstək olaraq o bir tərəf çıxmasın pul yazdırırıq. Həmən sahibin də ailəyə də çox böyük yardım olur, çox böyük yardım olur. Bayramlarımız Navruz bayramı keçiririk, yenil şənləri keçiririk, əksər yerdə olan kimi. Sonra qurban bayramımız, oruc bayramlarımızı qeyd edirik. Onlarda, adətlərimizdə də çox böyük fərqi yoxdur. Kənd əhalisinin məşğulluğu əsasən heyvandarlığına və əkinçiliklə ibarətdir. Bizim çox gözəl sahələrimiz var, fındıqçılıq da bizdən inkişaf olunur. Son iki ildir, valla baramaçılığa daha, tütünçülüğə biraz da diqqət artırılıb. Sonra kənddə 2-3 dənə çayxanamız var, boş vaxtları oraya keçirməyə uşaqlar yığılışırıq, söhbətləşirik. Kəndin problemlərini bəzən o çayxanalarda da həll edirik. Böyle, stadionumuz var, idman zalımız var. Bizim uşaqlar, hətta çox yerlər, Respublika yarışlarında bizim kənddən uşaqlar, ora nəticələr əldə edənlər var. Rayon yarışlarında Mosuldan həqiqətən çox uşaqlar orada cüdə üzrə belə məşğul edirlər, nailiyyətlər də varmışdır. Xudavəndəm qadir Allah, imandan ayırma məni. Hansı durum olsa belə çətinliyə salma məni. Haram ilə yoxdur aram, qismət etmə məni haram. Ya Rəb, sənə yalvarıram, nəfsimə qul etmə məni. Qurban olum min bir ada, əf eyləsən qurbanı da. Bu dünyada, o dünyada imtahana çəkmə məni.